Bugün maaş alanlar devletten, devlet büdcəsinə maliyyələşənlər 18 oktyabra borcludur. Yalandan doğrudan bugün təyin olunan millet vəkilləri 18 oktyabra borcludular. Hər birisi. Hər birisi ayrılıqda. İndi belə, hələ indi bərbad vəziyyət o deyil. İndi bunu elədilər, dediyim kimi, bu düzələcək. Düzəlməyən bəzi şeylər var ki, heç vaxt düzəlməyəcək. Düzəlməyəcək spikerin rusca danışmağı. Düzəlməyəcək deyək ki, bütün bu danışıqlarda dini müstəvidə aparılan danışıqlar, görüşlər və onun nəticələri bunlar düzəlməyəcək. Bu adamlar haçan özləri düzələcəklər. 18 oktyabr və 28 mayla bağlı qəbul edilmiş qərar, mən inanıram ki, yaxın zamanlarda, çox yaxın zamanlarda, hətta biz təzyiq göstərsək, normal adam kimi təzyiq və onlar da adam kimi bu təzyiqi qəbul edəsələr, İlham Əliyevin özünün rəhbərliyindən o düzəliş ediləcək. Bu, böyük saxtakarlıqdır, yanlışdır və tarixi saxtalaşdırmaqdır, təzyiqdə düzəldilməlidir. Amma düzəlmə nə olacaq ki, bizim spikerimiz, dövləti təmsil edirsə əgər, dövlətdən anlayışı varsa əgər, o cəhənnəmə bilir, rus dilini görə bilir. O, Azərbaycan türkçəsində danışmalıdır, dövlət dilində danışmalıdır. Sən dil bilirsən, özü üçün bilirsən. Onun dövlətinə dəxli var. Ya oradan çıxarılmalıdır, millət vəkilləri və cəsarətləri varsa, özlərinə millət vəkili deyirsə əgər, qoşunlar onun hesabatını bax, indi. Desinlər, desinlər ki, üzr istəyirəm, biz bu binada oturmuş elə belə işgüzar adamlar deyirik, nə bilim, 100 nəfəri, 120 nəfəri filan. Biz buradakı öz köməkçilərimizdən fərqliyik, biz buradakı mavinlərimizdən fərqliyik, biz buradakı görəv sahibləri var, orada işçilər var. Ümumi şöbədə başqa administratorların aparatı var, Milli Məclisin aparatı var, orada onlardan fərqli olaraq biz imtiyaz sahibiyik və səndən sahibə, özvə, sahibə xanım, özvə. Mütləq və mütləq hesabat verməyi tələb edirik və sən hesabat vericilər ki, sən görüşlərdə niyə rusca danışırsan? Kimi təmsil edirsin sən? Azərbaycan parlamentində, Azərbaycan Respublikasının konstitusiyasında yazılıbdırmı dövlət dili rus dilidir? Yaxın paralel yazsınlar ki, rus dilidir, biz də sahibə xanımın heç bir işimiz yoxdur, heç nədə tələb edəmiyik. Yəni, bu ayıbdan qurtarın da. Bu nədir ki, bunun üçün də çox böyük istiyadada malik olmaq lazımdır, sahib olmaq lazımdır, böyük bir ağla sahib olmaq lazımdır, yox. Sadəcə bunlar da, bu düzəlməyənlər var ki, bunlar mütləq və mütləq düzəlməlidir. Amma 18 oktyabrda, 28 mayda çox yaxın zamanlarda mütləq və mütləq düzəldiləcək, düzəldilməsi vacib olan məsələdir. Bu səhvdir, bu yanlışdır.